Ötən günlər Manov rayonu ərazisində Daxili İşlər Nazirliyinin Mühafizə İdarəsinin əməkdaşı intihar edib. O, iş yoldaşına həyatdan bezdiyini deyib. Saat 16:00 radələrində banklardan birinə məxsus ofisdə 1984-cü il təvəllüdlü İlkin Süveyfoğlu Tapdıqov tabel silahı ilə başına güllə ilə vurub. Hadisə vaxtı ofisdə digər polis əməkdaşı da olub. Qeyd edək ki, polisin intihar etməsi ofisdə olan müşahidə kamerasına düşüb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları gəlib və İlkin operativ istintaq hərəkətləri həyata keçiriblər. Meyit müayinə olunmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Nərmanov rayon şöbəsinə aparılıb. Sonra isə dəfn olunmaq üçün İsmayıllı rayonuna göndərilib. Faktla bağlı Cinayət Məcəlləsinin 125-ci ölüm həddinə çatdırma maddəsi ilə cinayət işi başlanıb. Məlumat üçün bildirək ki, İlkin Tapdıqov Səbail rayon mühafizə idarəsinin əməkdaşı olub. Araşdırmalar zamanı məlum olub ki, İlkin Tapdıqov intihar etməmişdən qabaq iş yoldaşına həyatdan bezdiyini, daha yaşamaq istəmədiyini bildirib. Qeyd edək ki, İlkin Tapdıqov ailəli olub, 2 azyaşlı övladı var.